Hə, qurban olum öz vətənimə. Hə, qürbətdə mən qala bilmədim ha ki. Bu cür gözəl təbiət, hər şey. Belə getsə mən Azərbaycanda qalacam. O kimdir ha, qardaş? Saxla, saxla görək kimdir bu uşaq? Nə olar əmi, saxla bir dənə. Uşaq kimdir? Ha, saxla, saxla görək kimdir o? Ay, hey də yoxdur. Əmi su var, su. Əmi qurban, nə olub? Niyə belə burada Nə olar kefsən? əmi, günlərdir su içmirəm. Su olar bir dənə verəsən. Su? Hə. Açsan? Hə, acam. Yolda qalmısan? Bəli, bəli. Nə olar əmi, mənə kömək elə də. Günlərdir acam, susuzam burada qalmışam. Kimsən yoxdur getməyə? Yoxdur əmi. Neçə gündür çörək yemirsən? Bəli, bəli. Heç burada maşın da keçmir. Sən keçdin, nə olar? Suyun varsa ver də. Can, yazıq uşaqlar. Həqiqətən də yazığım gəldi buna. Neçə gündür yollarda qalıb. Bəli, acam, susuzam da əmi. Belə uşaqlara kömək eləmək lazımdır. Can qardaş, saralıb özdə nə gündədir yazıq aclıqdan. Heç ya da mənə o vaxt uşaq vaxtı mənə kömək eləyən olmayıb. İndi bunu da eləyəcəm, bu da nankör. O qədər kimə yaxşı verirəm, nankör olur, hə? Yeri, yeri, hə? Nankör! Ona bana bir adam dünyasında ölürlər. Gör nə tək qaçır.